Vətən müharibəsi şəhidi Şamu Məhərəmovun ailəsinə ağır itki yüz verib. Şəhidimizin atası Mətləb Məhərəmov vəfat edib. Qeyd edək ki, Qax rayonundan olan Şamu Məhərəmov 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsi zamanı Şuşanın azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Şamu Məhərəmov noyabrın 7-sində Şuşa döyüşləri zamanı şəhid olub. O, Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamları ilə vətən uğrunda cəsur döyüşçü və Şuşanın azad olunmasına görə medalları ilə təltif edilib.